Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dekabrın 25'ine geçen gece Rusya'nın Kursk şehrinde Halino aerodromunun yakınlığında silsileli partlayışlar baş verib. Oxu24.com haber verir ki, bu barədə Rusya'nın yerli Telegram kanalları məlumat yayıb. Yerli Tipiçnik Kursk Telegram kanalı aerodrom ərazisində partıltıların olduğunu bildirib. Artık sosial şəbəkədə müşahidə kameraları tərəfindən çəkilmiş və partlayış səslərinin aydın eşidildiyi videoda peyda olub. Görüntülərə əsasən partıltılar səhər saat 3:30 radələrində baş verib. Eyni zamanda videonun altındakı şərhlərdə Rusiyalılar tam olarak nə baş verdiyini bilmirlər. Əksəriyyət hava hücumundan müdafiə sisteminin aerodrom ərazisində işlədiyi versiyaya meyillidir.